Səni harda axtarım? Payızın sonunda mı? Qışın soyuğunda mı? Səni məndən qoparan ölümün qoynunda mı? Səni harda axtarım? Şeirlər yazdığım varaqların ağında. Yoxsa kədərdən uzaq ötən gənclik çağında. Bəlkə zümrüd quşunun yaşadığı Qaf dağında. Axı harda axtarım? Viran qalmış evimin soyuq otağında mı? Hər gün qan yaş tökdüyüm güzgü qabağında mı? Səni itirən gündən qəlbim oyuq oyuqdur. Evim yaman soyuqdur. Ay evimin istisi, ocağımın tüstüsü. Səni çox axtarsam da tapmayacam, bilirəm. Elə bir yerdəsən ki, əlim çatmır o yerə. Mələklərin yanında halın necədir gülüm? Orada səhər açılıb, burada gecədir gülüm. Burada gecədir, gecədir.